Ağsu rayonu icra hakimiyyətinin təşkilatçılığı ilə Ümummilli Lider Heydər Əliyevin anı məcəlinə həsr olunmuş "Dahi şəxsiyyət" mövzusunda elmi-praktiki konfrans keçirilib. Tədbir öncəsi Ağsu rayonu icra hakimiyyətinin başçısı, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, vətən müharibəsi qaziləri və iştirakçıları, ağsaqqallar Ümummilli Lider Heydər Əliyevin Ağsu şəhərindəki abidəsini ziyarət edərək önünə gül dəstələri düzüb və dərin xatirəsinə ehtiramla yad ediblər. Şəhər mədəniyyət evində davam edən tədbirdə əvvəlcə dövlət himni səsləndirilib. Daha sonra torpaqlarımızın azadlığı uğrunda şəhidlik zirvəsinə uzalan vətən oğullarının əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Sonra Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətini əks etdirən video film nümayiş olunub. Konfransda çıxış edən Ağsu rayon icra hakimiyyətinin daşı tə bildirib ki, Ulu Öndər Heydər Əliyev öz parlaq siyasi zəkası və istedadı sayəsində yeni Azərbaycanı, onun bugünkü gerçəkliklərini yaratmış və gələcəyə aparan yolları müəyyən etmişdir. Qürur və iftixar hissi ilə qeyd edə bilərik ki, Ümummillə liderimizin siyasəti prezident cənab İlham Əliyev tərəfindən uğurla və inamla davam etdirilir. Güclü və nüfuzlu Azərbaycan yeni zirvələr fəth edir. Xalqımızın ümummillə lideri Heydər Əliyevin layiqli davamçısı, xalqın dəstəyindən güc alan prinsipal lider kimi mübarizlik rəmzinə çevrilən möhtərəm prezident Müzəffər Ali başkomandan cənab İlham Əliyevin rəhbərliyi ilə tarixə ədalət bərpa edilmiş, işğal altında olan torpaqlarımız azad edilmiş, zəfər sənənaməsi tarixdə öz layiqli yerini almışdır. Ağsaray rayon iqtisaimatı tərəfindən gün arzında millilitr Heydar Əliyevin Ağsu şəhərindəki abidəsinə ziyarət davam etdirilmiş. Abidə önünə gül çiçək dəstələri qoyulmuş və ulu öndərin xatirəsi ehtiramla yad edilib. Elvin Qudratov, Ağüləsədov bu gün informasiya proqramı üçün